Bugün Cəbrayıl şəhərinin azad olmasının 4-cü il dönümüdür. Bu münasibətlə sizi, bütün Cəbrayılları, bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu gözəl hadisəni bugün 4 il sonra Cəbrayılda biz qeyd edirik. Bura gələn hər bir insan bu dağıntıları görür və erməni vəhşiliyinin, erməni vandallığının şahidi olur. Onlar hesab edirlər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmışıq, bax durmuşuq burada, öz doğma torpağımızda, Cəbrayıl şəhərində. Və bütün buraları bərpa edəcək. Yeni, böyük baş plan tərtib ediləcək, müvəffiq göstərişlər verilib. Hər bir şəhər üçün xüsusi bir baş plan tərtib ediləcək. Burada bütün inzibati binalar, ictimai binalar, məktəblər, tibb ocaqları yaradılacaq, bütün infrastruktur yaradılacaq. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.